Azərbaycanda orqan köçürməsi ilə bağlı dəfələrlə qanunda dəyişikliklər olub, hər dəfə yığılırlar, yeni qanun qəbul olunur, amma və lakin bizdə belə bir əməliyyatlar çox az aparılır. Çox az aparılır. Ürək köçürmədir, böyrək köçürmədir, müxtəlif orqanların köçürülməsidir. Hər dəfə biz, yəni bizim vətəndaşlar üz tuturlar xaricə. Burada olan həkimlərə güvənmirlər, donor çatışmır, yoxsa ki başqa problem var. Bunlar hamısını araşdırmışıq süjetdə. Hazırda ürək, ağciyər, qaraciyər, gözün buynuz qişası, böyrək və mədaltı vəzi çatışmazlığından əziyyət çəkənlər xəstəxana köşələrində yaşamaq üçün donor gözləyir. Və çox təəssüf olsun ki, onların sadəcə üçdə biri həyatına davam etmək üçün uyğun donoru tapa bilir. Təəssüflər olsun ki, hal-hazırda bizim icra etdiyimiz orqan köçürməsi əməliyyatları, qohum canlı vericili donor əməliyyatları olduğu üçün biz yalnız canlı donorlardan istifadə edərək əməliyyat icra edirik. Bu da ki, qaraciyər və böyrək transplantasiya əməliyyatının icrasına səbəb olur. Amma yerdə qalan digər xəstələr, orqan çatışmazlığına əziyyət çəkən xəstələr əməliyyat oluna bilmirlər, sözün əsl mənasında oturub ölümlərdir, gözləyirlər, dünyalarını dəyişirlər. Günümüzdə ən çox yeniliklər olan sahələrdən biri orqan transplantasiyasıdır. Tibdəki bu yeniliklər yeni transplantasiya qanununun qəbul olunmasını da zəruri etdi. Nəhayət, 2020-ci ildə yeni qanun təsdiq edildi və meyit donordan transplantasiya məsələsinə aydınlıq gətirildi. Ölkəmizdəki bir çox xəstəxanalarda, xüsusən də öncül xəstəxanalarında beyin ölümü briqadaları yaradılacaq ki, vaxtında koordinasiya mərkəzinə məlumat verilsin və sonra yoxlanılsın, görülsün ki, gerçəkdən də bu xəstədə bir beyin ölümü varmı, yoxmu. Sonrakı mərhələdə isə həmin xəstələrin həm sağlığında verdiyi razılığa, həm də yaxınların, qohumların razılığı araşdırılacaq. Bu razılıqlar olar isə, onda həmin vaxt itirmədən həmin beyin ölümü keçirmiş şəxslərdən orqanların alınmasına imkan yaranacaqdır. Hər bir orqan çatışmazlığından əziyyət çəkən xəstənin canlı donor şansı yoxdur. Məsələn, ürək çatışmazlığından əziyyət çəkən xəstənin yalnız meyit donora ehtiyacı var. Amma hər meyitdə donor ola bilməz. Meyit orqandan istifadə olunması üçün həmin şəxsin beyin ölümü ixtisaslaşmış xəstəxananın reanimasiya şöbəsində qorunmalıdır. Məsələn, avtomobil qəzası oldu, insan dünyasını dəyişdi, avtomobilin içində və yaxud da ki, yolun üstündə onun orqanı istifadəyə yararsızdır. Çünki beyin ölümü diaqnozu qoyulmalıdır, ixtisaslaşmış tibb müəssisəsində, reanimasiya şöbəsində, yəni ölmüş olmamalıdır, beyin ölümü orada olmalıdır. Ölkəmizdə orqan köçürülməsi əməliyyatlarının keçirilməsi üçün Nazirlər Kabineti tərəfindən 6 tibb müəssisəsinə lisenziya verilib. Orqan transplantasiyasının qiyməti isə köçürüləcək orqana və istifadə olunacaq dərmanlara görə dəyişir. Ən bahalı bizim orqan köçürülməsi qaraciyər köçürülməsi. Çünki qaraciyər əməliyyatı bugünkü gündə dünyada standart əməliyyatlar içərisində ən böyük əməliyyat sayılır. Ondan böyük əməliyyat, standart əməliyyat yoxdur. Bunun haradasa 50-60 min civarında bunun belə bir tibbi xərcləri çıxır bizim ölkə çərçivəsində. Böyrək təxminən 10-15 arasında belə bir xərcləri çıxır. Ən ucuzu da kök hüceyrə transplantasiyasıdır. Kök hüceyrənin transplantasiyası təxminən 2000-2500 civarında bir xərci olur. Orqan transplantasiyası dünyada ilk dəfə 1933-cü ildə Ukraynada gerçəkləşib. Azərbaycanda isə bu fakt akademik Mirməmməd Cavadzadənin adı ilə bağlıdır. Onun rəhbərliyi ilə 1971-ci ildə nəinki Azərbaycanda, Cənubi Qafqazda və Yaxın Şərqdə ilk dəfə xəstəyə böyrək köçürülmə əməliyyatı həyata keçirilib. Orqan nəqli sahəsinin dirçəlişi isə 1999-cu ildə insan orqan və ya toxumalarının transplantasiyası haqqında qəbul edilən qanundan sonra başlayıb. Qeyd edək ki, yeganə orqan ürəkdir ki, onun transplantasiyası Azərbaycanda həyata keçirilməyib. Səbəb beyin ölümü məsələsinə vətəndaşın reaksiyası və bu məsələdə koordinasiya çatışmazlığıdır. Amma yeni qanunla artıq 2022-ci ildə bu məsələ də öz həllini tapacaq.